Qadın sağlamlığının yaxşılaşdırılması üçün fon yaradılır. Amerikalı milyarder Melinda French Gates bütün dünyada qadınların sağlamlığının yaxşılaşdırılması üçün 425 min manatlıq fond yaradır. French Gates hamiləliklə bağlı araşdırmalar, düzgün qidalanmama, psixi sağlamlıq və səhiyyə xidmətləri məsələlərinə toxunaraq qadınların sağlamlığının çox vaxt ikinci planda olduğunu qeyd edib. Qadınların sağlamlığı ailə daxili sağlamlığa, icmalara və iqtisadiyyətə təsir edən əsas problem olaraq qalır deyə o bildirib. Qadın sağlamlığı hərəkatı adlı yeni təşəbbüs vasitəsilə French Gates dünyanın istənilən yerində olan qadınların psixi və fiziki sağlamlığına, xüsusilə də ailə sağlamlığı ehtiyaclarına, əlillik, səhiyyə xidmətlərinə çıxış, reproduktiv sağlamlıq kimi məsələlərə yönəlmiş qrupları dəstəkləyəcək. Qurum açıqlamasında məbləğin 2025-ci ilin sonuna qədər ayrılacağını bildirib.